orqan mənim də özüm bilərəm. İstədiyim vaxt, istədiyim qiymətə sataram. Ciyərini, böyrəyini, dalağını elan saytlarında satışa çıxaranlar belə düşünür. Amma qanun başqa şey deyir. Ümumiyyətlə, belə fikrə düşənlər inzibati qaydada məsuliyyətə də cəlb olunurlar. Təqribən 10 il öncə daxili orqanlarını satmaq istəyənlər gizli yollara əl atırdısa, hazırda bu proses açıq-aşkar şəkildə həyata keçirilir. Hətta müxtəlif elan saytlarında şəxsin ciyərinin ölçüsünə, qan qrupuna qədər bütün məlumatlara rast gəlmək olar. Üstəlik, hər bir elanda əlaqə nömrələri də qeyd etməkdən çəkinmirlər. Onlardan biri ilə əlaqə saxladıq, amma alıcı kimi. Alo, salam. Salam. Nömrənizi elandan götürmüşəm bu qara ciyər donoru ilə bağlı, düz yığmışam. Qiyməti nə qədər idi? Unuttum. Aşağı yer var yoxsa? Yox, aşağı yeri mənim. Yəni təqribən düz qiymətləri mən bilmirəm, ona görə soruşuram. Ən aşağı mən qoymuşam elan. Qanundan xəbərsiz olduğu açıq aydın görünür. Yoxsa məişət əşyasının alış-verişi kimi yanaşmaz bu məsələyə. Əslində, internet üzərindən daxili orqanlarının ticarəti ilə məşğul olanların əksəriyyəti eyni düşünür. Əsas puldu deyib bu yola əl atırlar. Amma məsələnin nə ilə nəticələnəcəyini düşünən yoxdur. Çünki orqanını satmaq istəyən alıcı tapsa da, dərhal böyrəyini və ya ciyərini çıxarıb verə bilməz təbii ki. Bu prosesin icrası yalnız cərrahi əməliyyatdır. Lakin ondan öncə hər iki şəxsdən müxtəlif sənədlər tələb olunur. Xəstələrin sənədləşmə prosesi aparılır, bundan əvvəl xəstələrin müayinəsi aparılır, o zaman müəyyən məqamlar bəlli olur. Əgər xəstənin donoru, onun uzaq qohumu və yaxud da ki, qohumu deyilsə, bu zaman sənədləşmələr içərisində xəstə və donoru bizim tərəfimizdən göndəriş əsasında Səhiyyə Nazirinin nəzdində fəaliyyət göstərən orqan transplantasiya üzrə etika komissiyasına gedir. Həmin etika komissiyasının əsas vəzifəsi də bu neqativ halların olub-olmamasını araşdırmaqdır. Əgərləri hər hansı bir neqativ halın baş verdiyi görülərsə, təbii ki, etika komissiyası əməliyyatın hüquqi cəhətdən olunmasının qadağan olduğunu bizə bəyan edir və bu şəkildə biz orqan transplantasiya əməliyyatını icra etmirik. Bu qanunun tələbidir. Bu tələbə əməl etməyənlər və hansısa yollarla orqan alış-verişini icra edənlər birbaşa cinayət məsuliyyəti daşıyır. Əgər insan orqanlarının alıq-satqısı faktı aşkar olunarsa, bu zaman cinayət işi başlanılır və cinayət məcəlləsinə əsasən deməli həmin şəxslərin, yəni insan orqanlarını satan şəxslərin deməli təqsirləri müəyyən olunarsa, məhkəmə tərəfindən onlara 3 ilə qədər azadlıqdan məhrum etmə cəzası və ya 9000 manata qədər məbləğdə cərimə cəzası verilə bilər. Qanunun qadağan etdiyi bu məsələni İslam dini də qəbul etmir. Bizə belə bir səlahiyyət vermir ki, biz öz bədən əzalarımızı kiməsə sataq və qəti şəkildə haram və yasaq edilib. Ancaq dinimizin bir tərəfi də var ki, yaşatmaq uğrunda bir mübarizə var. Çünki bir insanı qoruyub saxlamaq əslində insanlığı mühafizə eləmək kimi qələmə alınır Quran-ı Kərimdə. Bu baxımdan əgər bir xəstə insanın həyatını qurtarmaq üçün bizim verə biləcəyimiz bir böyrəyimiz varsa, onu rıza ilahi olaraq, yəni Allah rızası üçün bir insan verə bilər. Ancaq bu, bir maddiyyat qarşısında, sərvət toplama qarşısında əsla olmaz, belə bir addım yasaq haram və Rəbbimiz qatında böyük bir günahdır. O ki, qaldı ciyərini, böyrəyini, dalağını internet üzərindən açıq-aşkar şəkildə satışını aparanlara, Sosial şəbəkələrdə və ya ayrı-ayrı şəxslər tərəfindən orqan satışı ilə bağlı yerləşdirilən elanların hər biri polis tərəfindən araşdırılır. Bunun qarşısını almaq məqsədi ilə şəxslər müəyyən edilir və haldan asılı olaraq barələrində qanun müvafiq tədbirlər görülür. Qeyd edək ki, hazırda bir çox ölkələrdə olduğu kimi Azərbaycanda da daxili orqanlar ürəyə çıxmaq şərti ilə həkim nəzarəti altında könüllülük prinsipi ilə, yəni qarşılığında hər hansı ödəniş olmadan bağışlansa, heç bir inzibati məsuliyyət nəzərdə tutulmur. Səbinə Vaqifqızı, Vüqar Məmmədov, ARB Xəbər.